dəfə sizə həm dondurucuda saxlamalıq, həm də hazırlanması rahat hot-dog resepti bölüşəcəm. Ərzaqların dəqiq miqdarını postun aşağı hissəsində qeyd edəcəm. İlıq süd, ilıq su, şəkər tozu və instant mayanı əlavə edib yaxşıca qarışdırdıqdan sonra üzərinə yağı əlavə edirik. Daha sonra unu yavaş-yavaş əlavə edərək mən ələnməsini məsləhət görərdim. Ələ yapışan bir xəmir əldə edirik. Xəmir acıyarkən yenidən yoğurub acıtsanız hot-doglarınız bayatlamayacaq. Bu sırada da sosisləri qaynadırıq. Qabıqlarını soyduqdan sonra istədiyimiz şəkli verə bilərik. Mən bu şəkildə bükdüm. Üzərinə yumurtanın sarısı ilə südü qarışdırdım. 180 dərəcədə alt-üst isidilmiş sobada bişirdim. Qalanlarını isə dondurucuda dondurdum, paketləyib saxladım. İstədiyim vaxt çıxarıb bişirə biləcəm. Mən bu hot-dogları yoldaşımın işinə qoymaq üçün hazırladım. Çox ləzzətli idi.